Salam əzizlərim, axşamınız xeyir. Mən bugün iftar sürfəsi üçün həm də qızımın ad günüsüdür. Ona görə sürfəmi nar ləpəliyirəm. Nar ləpəliyi qutarandan sonra yeməklərimi bişirməyə başlayacağım inşallah. Meyvəmi doğradım, hazırladım. Gətirib qoyuram indi sürfəmə. Bu iftar sürfəmdir. Hələ qoy yeməklərimi də pişirim, hazırlayım, gətirib qoyaram inşallah. İndi pizzamın xəmirini yoğururam. Ona hardasa bir 3 qaşıq qatıq tökmüşəm. Bir çay kaşığı tuz tökürəm. Yarım stəkan çalıb duru yağ tökürəm. Bir çay kaşığı pusuq tökürəm. Kaşığı da solda tökürəm. Yarım çay kaşığı da solda tökürəm. Yaxşı qarışdırdım. Karıştırandan sonra un tökürəm. Onu gözə yarı tökürəm da nəysə. Az. Həll olana kadar. Bir dənə də yumurta yadımdan çıxıb, bir dənə yumurta salıram xəmirimə. Yadımdan çıxıb. Xəmirim hazırdır. Belə yumuşaq bir xəmirim oldu. Qoyuram, biraz qalsın. Üç dəqiqə çıxıb. İndi isə pizza pişirəsiyəm. Pizzanın döşətin, çolpanın döşətini pişirmişəm, hazırlamışam. İndi isə onu xırda-xırda eləyib, blenderə tökürəm, blenderdə xırdalayıram. Bu göbələyimdir, bu da zeytunu. İndi bunları təzdən mən blenderdən keçirirəm.
köpəlerimi blenderdan çekirəm. Pizzamın içine koyulan şeyleri hazırladım. Bu toyuğun döşeti, bu köbelek, bu köbelek, bu zeytun, bu ise mayonezle ketçubu karıştırmışam. Pizzamın üstüne koyacağım. Bu da hurlaq pendirimdir. Çekirəm pizzamın üzerine bunu. Pizzamın için hamısını hazırladım. İndi isə xəmirini yoğurub pişirməyə başlayasıyam inşallah. Hurlaq pendirim hər bir içine qoyası şeyler. İndi hazırlayıb Allah qoysa. Pizzalarımı pişirmeye başlayalım. Tavalarımı koyuram kızsın. Bir bitki yağımı tökürəm. Xəmirimi üç yerə bölürəm. Çok yumuşak, güzel xəmirim aldım. Şimdi bunun tava boyu yayırım. İkisini belə yaydım, hazırladım. Pişəndən sonra üstünə yığıram. Sonra pişəndən sonra çörüb o bir üzünə yığasıyam. Koy pişti. Şimdi çevirdim. Bunu. Böyle pişti. Şimdi yüzünün yüzüne düzləsilər güzəsiyə. Şimdi ketçupla mayonezi yüzüne sürtürəm. Bugün benim 3 tane pizzam alması inşallah. Bir toyuq ətini tökürəm. İndi isə zeytunu tökürəm. İndi köbələyi tökürəm. İndi isə pendiri tökürəm.
Ayran hazırdır artık. Bu hazır oldu işte. Götürüp indiyim.